Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Siz aşağı siniflərdən həndəsi fiqurlarla tanış olmuşsunuz. Bugünkü dərsimizdə 4 bucaqlar haqqında danışacağıq. 4 nöqtədən və onları ardıcıl birləşdirən 4 parçadan ibarət olan fiqura 4 bucaqlı deyilir. Bu halda verilmiş nöqtələrdən heç bir üçü bir düz xətt üzərində olmamalı, onları birləşdirən parçalar kəsişməməlidir. Verilmiş nöqtələrə dörd bucağının təpələri, onları birləşdirən parçalara isə tərəfləri deyilir. Bütün çox bucaqlar kimi dörd bucaqlar da qabarıq, qabarıq olmayan dörd bucaqlara ayrılır. Gəlin görək, qabarıq, qabarıq olmayan dörd bucaqlar dedikdə nə başa düşülür? Dörd bucağının daxili oblasına aid bütün nöqtələr onun istənilən tərəfini özündə saxlayan düz xəttdən eyni tərəfdə qalarsa, bu dörd bucaqlı qabarıq dörd bucaqlı adlanır. Dörd bucağının daxili oblasına aid bütün nöqtələr onun hər hansı tərəfini özündə saxlayan düz xəttdən eyni tərəfdə qalmazsa, bu dörd bucaqlı qabarıq olmayan dörd bucaqlı adlanır. Bugünkü dərsimizdə dörd bucağının daxili və xarici bucaqları haqqında danışacağıq. Əvvəlcə gəlin dörd bucaqlı ilə bağlı bildiyimiz anlayışları yada salaq. Dörd bucağının tərifində də dedik ki, istənilən dörd bucağının 4 təpəsi və 4 tərəfi vardır. Dörd bucağının bir tərəfinə aid olan 2 təpəsinə onun qonşu təpələri deyilir. Eyni tərəfə aid olmayan təpələrinə isə qarşı təpələr deyilir. Məsələn, şəkildə gördüyümüz ABCD dörd bucaqlısında A və B, B və C, C və D, A və D qonşu təpələrdir. A və C, B və D qarşı təpələrdir. AB və BC, BC və CD, CD və AD, AB və AD qonşu tərəflərdir. AD və BC, AB və CD qarşı tərəflərdir. Aşağı siniflərdə dörd bucaqlarla bağlı bildiyimiz anlayışları yada saldıq. İndi isə gəlin dörd bucağının daxili bucaqları dedikdə nə başa düşüldüyünə baxaq. Qeyd olunan bucaqlar dörd bucağının daxili bucaqlarıdır. Hər təpədə bir daxili bucaq vardır. Qabarıq dörd bucağının hər bir daxili bucağı 180 dərəcədən kiçikdir. Qabarıq dörd bucağının daxili bucaqları ilə bağlı teoremlə tanış olaq. Teorem: qabarıq dörd bucağının daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Bucaq A üstə gəl bucaq B üstə gəl bucaq C üstə gəl bucaq D bərabərdir 360 dərəcə. Dörd bucağının daxili bucaqları haqqında öyrəndiyimiz teoremin tətbiqi ilə verilən məsələni həll edək. Dörd bucağının verilməyən daxili bucağının dərəcə ölçüsünü tapın. Qabarıq dörd bucağının daxili bucaqlarının cəmi haqqında teoremə əsasən, qabarıq dörd bucağının daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Teoremdən istifadə edərək, M bucağının dərəcə ölçüsünü təyin edək. Bucaq K üstə gəl, bucaq L üstə gəl, bucaq M üstə gəl, bucaq Y bərabərdir 360 dərəcə. Axtarılan M bucağını X ilə işarə edək. Verilənləri düsturda yerinə yazaq. 128 dərəcə üstə gəl, 95 dərəcə üstə gəl X üstə gəl 87 dərəcə bərabərdir 360 dərəcəyə. Sadələşdirək, X bərabərdir 50 dərəcə. Aldıq ki, bucaq M bərabərdir 50 dərəcə. Qabarıq dörd bucağının daxili bucaqları haqqında danışdıq. İndi isə gəlin görək, qabarıq dörd bucağının xarici bucağı dedikdə nə başa düşürük? Bir təpədə neçə xarici bucaq ola bilər? Qabarıq dörd bucağının xarici bucaqlarının cəmi neçə dərəcədir? Qabarıq dörd bucağının hər hansı bucağına qonşu olan bucağa dörd bucağının xarici bucağı deyilir. Qabarıq dörd bucağının hər bir təpəsində onun iki xarici bucağını çəkmək olar və onlar qarşılıqlı bucaqlar olduqlarından bir-birinə bərabərdir. Bu şəkildə dörd bucağının B daxili bucağının iki xarici bucaqları alfa və beta göstərilmişdir və onlar bir-birinə bərabərdir. Dörd bucağının xarici bucağı dedikdə hər təpədə bu bucaqlardan birini götürəcəyik. Şəkildəki dörd bucaqlıda bucaq 1, bucaq 2,
bucaq 3, bucaq 4 daxili bucaqlardır. Bucaq 5, bucaq 6, bucaq 7, bucaq 8 isə xarici bucaqlardır. Qabarıq 4 bucaqlının xarici bucaqlarının cəmi haqqında teoremlə tanış olaq. Teorem: Qabarıq 4 bucaqlının xarici bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Bucaq 5 üstəgəl bucaq 6 üstəgəl bucaq 7 üstəgəl bucaq 8 bərabərdir 360 dərəcə. 4 bucaqlının xarici bucaqları ilə bağlı teoremin tətbiqi ilə məsələni həll edək. ABCD 4 bucaqlısının daxili və xarici bucaqlarının dərəcə ölçülərini tapın. Qabarıq 4 bucaqlının xarici bucaqlarının cəmi haqqında teoremə əsasən, qabarıq 4 bucaqlının xarici bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. İndi xarici bucaqların dərəcə ölçülərini necə təyin edə bilərik? Bunun üçün teoremdən istifadə edə bilərik. Bucaq A üstəgəl bucaq B üstəgəl bucaq C üstəgəl bucaq D bərabərdir 360 dərəcə. Verilənləri düsturda yerinə yazaq. 4x üstəgəl 3x üstəgəl 20 üstəgəl 3x üstəgəl 4x çıxılsın 10 bərabərdir 360 dərəcə. Sadələşdirsək, x bərabərdir 25 dərəcə alarıq. Xarici bucaqların dərəcə ölçülərini təyin edək. 4x bərabərdir 100 dərəcə. 3x üstəgəl 20 bərabərdir 95 dərəcə. 3x bərabərdir 75 dərəcə. 4x çıxılsın 10 bərabərdir 90 dərəcə. Aldıq ki, verilən şərtlər daxilində 4 bucaqlının xarici bucaqları 100 dərəcə, 95 dərəcə, 75 dərəcə və 90 dərəcəyə bərabərdir. Beləliklə, bugünkü dərsimizdə 4 bucaqlının daxili və xarici bucaqları haqqında danışdıq. 4 bucaqlının daxili və xarici bucaqlarının cəmi haqqında teoremlər öyrəndik. Bu teoremlərin tətbiqi ilə bir neçə məsələ həll etdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.